Süleymanın nəğmələrinin nəğməsi. Fəsil 1. Süleymanın nəğmələrinin nəğməsi. Qız, qoy məni ağzının öpüşləri ilə öpsün, çünki sənin məhəbbətin şərabdan yaxşıdır. Ətirlərinin nə gözəl isi var. Adın tökülmüş ətirdir. Bundan ötürü də qızlar səni sevirlər. Məni özünə çək, qoy tələsək, padişah məni öz hiclələrinə gətirib. Qızın dostları, səndə sevinib şad olacağıq, şərabdan çox sənin məhəbbətini xatırlayacaq. Qız, səni sevməkdə onların haqqı var. Ey Orşəlim qızları, mən qaraşınam, Gedar çadırları kimi, Süleymanın pərdələri kimi. Lakin gözələm, baxmayın ki qaralmışam, gün məni yandırıb. Anamın oğulları mənə hirsləndilər. Məni üzüm bağlarına qorucu qoydular. Amma mən öz üzüm bağımı qorumuşam. Ey canımın sevdiyi, mənə de, sürünü harada otarırsan? Günorta vaxtı onları harada yatırdırsan? Sənin dostlarının sürüləri yanında nə üçün üzünü örtən bir arvad kimi olum? Qızın dostları, əgər sənə bəlli deyil, ey qızların lap gözəli, sürünün izlərini tut, çəpişlərini çobanların çadırları yanında otar. Kişi, sən Firon arabalarını çəkən gözəl madyana bənzəyirsən, ey sevgilim. Yanaqların o zəncirlərlə, boyunun o qızıl boyunbağlarla nə gözəldir? Sənə gümüş döyməli qızıl zəncirlər qayracaq. Qız, padişah süfrəsində oturanda sümbül ətrim iyisini verdi. Sevgilim mənə döşlərim arasında mur torbasıdır. Sevgilim mənə Eyncedi bağlarında bir salxım həna gülüdür. Kişi, gör sən nə gözəlsən sevgilim, gör sən nə gözəlsən, sənin göyərçin gözlərin vardır. Qız, gör sən nə yaraşıqlısan sevgilim, nə şirinsən. Yaşıllıqdır yatağımız. Evlərimizin dirəkləri sidr ağacıdır, tavanımızın oymaları şam ağacı. Fəsil 2. Mən Şaron dərəsinin qızıl gülüyəm, dərələrin zambağı. Kişi, zambaq tikanlar arasında necədir, sevgilim də qızlar arasında elədir. Qız, alma ağacı meşənin ağacları arasında necədir, sevgilim də oğlanlar arasında elədir. Onun kölgəsində oturmaqdan kef edirəm və meyvəsi damağıma şirindir. Məni ziyafət evinə gətirdi. Bayrağı mənim üstümdə məhəbbət idi. Kişmiş fətirləri ilə mənə qüvvət verin. Almalarla məni canlandırın. Çünki mən eşqin naxoşuyam. Sol əli başımın altındadır, sağ əli məni qucaqlayır. Qızın dostları,
Ey Orşəlim qızları, sizi ceyranlara, çörün mararlarına and verirəm. Özü müştaq olmayana qədər sevgini dindirməyin, oyandırmayın. Qız, sevgilimin səsi, bax, o gəlir. Dağlar üstündən atla-atla, təpələr üstündən uça-uça. Sevgilim ceyran kimidir, maral balası kimi. Bax, duvarımızın dalında durur. Pəncərələrdən içəri baxır, şəbəkələrdən tamaşaya durub. Kişi, sevgilim danışıb mənə dedi, qalx sevgilim, mənim gözəlim, gəl. Bax, qış keçib, yağış keçib gedib, ölkədə çiçəklər çıxır. Nəğmə oxumaq zamanı gəlib, diyarımızda qumrunun səsi eşidilib. Əncir ağacı yaşıl əncirlərini çıxardıb. Üzüm ağacları da çiçəklənib, xoş rayihə verir. Qalx sevgilim, mənim gözəlim, gəl. Kişi, ey qayanın çatlaqlarında, uçurumların gizli yerlərində olan göyərçinim, qoy üzünü görüm, qoy səsini eşidim, səsin şirindir, üzün gözəldir. Tülküləri bizə tutun, üzüm bağlarını xarab edən kiçik tülküləri. Çünki üzüm ağaclarımız çiçəklənib. Qız, sevgilim mənimdir, mən də sevgilimin. Sürüsünü zambaqlar arasında otarır. Gün səriləncə, kölgələr qaçanca qayıt sevgilim. Ceyran kimi yol. Beter dağların başında, maral balası kimi yol. Fəsil 3. Bütün gecə yatağımda onu, canımın sevdiyini axtardım. Axtardım, lakin onu tapa bilmədim. İndi qalxıb şəhəri dolanacağam, küçələrini, meydanlarını, canımın sevdiyini axtaracağam. Axtardım, lakin onu tapa bilmədim. Şəhərdə dolanan qorucular məni tapdılar. Dedim, onu, canımın sevdiyini görübsünüz? Onlardan ayrıldığım zaman onu, canımın sevdiyini tapdım, onu tuttum və buraxmadım, elə ki, onu anamın evinə, mənə hamilə olduğu otağa gətirdim. Ey Orşəlim qızları, sizi ceyranlara, çölün marallarına and verirəm. Özü müştaq olmayana qədər sevgini dindirməyin, oyandırmayın. Səhradan gələn bu kimdir? Tüstü sütunu kimi, mor və buxurlarla ətirlənmiş, əttarların bütün ətirləri ilə. Bax, o Süleymanın təxt rəvanıdır. İsrailin igidlərindən 60 igid onun ətrafındadır. Onların hamısı qılınc daşıyan, müharibədə usta, hər birinin belində qılınc. Gecənin qorxularına hazırlanmış. Süleyman padişah Lobnanın ağaclarından özünə təxt rəvan düzəldib. Sütunlarını gümüşdən, payasını qızıldan, oturacaq yerini ərğavan qumaşdan. Onun içini Orşəlim qızları sevgi ilə döşəyiblər. Ey Səhyon qızları çıxın, Süleyman padişahı
tacı ilə görün. O tac ki, onun toy günündə, ürəyinin şadlığı günündə anası onun başına qoymuşdur. Fəsil 4. Kişi: Nə gözəlsən sevgilim, sən nə gözəlsən. Yaşmaq arxasından gözlərin göyərçinlər kimidir. Saçların Gilad dağından enən keçi sürüsü kimidir. Dişlərin təzə qırxılmış qoyun sürüsü kimidir ki, yuyunmaqdan çıxır. Hamısının ekizləri var. Aralarında balasızı yox. Dodaqların qırmızı qaytan kimidir, ağzın da nə gözəl. Yanaqların yaşmaq arxasında nar parçası kimidir. Boyunun Davudun bürcünə bənzəyir ki, silah üçün tikilmiş. Ondan 1000 qalxan aslanıb, hamısı pəhləvanlar qalxanıdır. İki döşün, iki ceyran balası kimidir. Zambaqlar arasında otlayan ekiz ceyran balası. Gün səriləncə, kölgələr qaçanca Murdağına gedəcəyəm, Buxur təpəsinə gedəcəyəm. Tamamən gözəlsən sevgilim, səndə heç yava bir şey yox. Gəlinim, mənimlə Lobnandan gəl, mənimlə Lobnandan gəl. Amana təpəsindən, Sinir və Xərmun təpələrindən, aslanların yuvalarından, pələnglərin dağlarından. Ürəyimi qapıbsan bacım, gəlinim. Gözlərinin bir baxışı ilə, boyunbağının bir cəvahiri ilə ürəyimi qapıbsan. Sənin sevgin nə gözəldir bacım, gəlinim. Sevgin nə qədər şərabdan xoşdur. Ətrinin gözəl isi də bütün ətirlərdən. Dodaqların bal damladır gəlinim. Bal və süd dilinin altındadır. Paltarlarının raihəsi Löbnanın raihəsi kimidir. Mənim bacım, mənim gəlinim, sən qapısı bağlı bir bağsan. Ağzı bağlı bir bulaq, möhürlənmiş bir çeşməsən. Sənin şaxların nar cənnətidir, seçilmiş meyvələrlə, həna və nardla, nard və zəfəranla, ətirli qamış və darçinla, hər cür ətir ağacı ilə, mür və öd ağacları ilə, bütün xalis ədviyələrlə. Sən bağların çeşməsisən, həyat verən suların quyususan, Lobnandan axan sularsan. Qız: Oyan ey şimal yeli, sən də gəl ey cənub yeli. Mənim bağıma əs ki, onun raihəsi hər yeri bürüsün. Qoy sevgilim bağına gəlsin, onun gözəl meyvələrindən datsın. Fəsil 5. Kişi: Bağıma gəlmişəm bacım, gəlinim. Mürrümü ətirlərimlə dərmişəm. Balımı şam balımla yemişəm. Şərabımı içmişəm, südümü içmişəm. Qızın dostları: Ey dostlar, yeyin, içsin, ey sevgililər, məst olun. Qız: Yatmışdım, amma ürəyim oyaq idi. Eşit, sevgilim qapını döyür. Qapını aç bacım, sevgilim, göyərçinim, tək kamilim. Çünki başım şəbnəmlə, tellərim gecənin damlaları ilə doludur.
paltarımı çıxartmışam, onu necə təzədən geyim? Ayaqlarımı yumuşam, onu təzədən necə batırım? Sevgilim qapının dəliyindən əlini uzatdı. Qəlbim içimdə həyəcanlandı. Qapını sevgilimə açmağa qaçdım. Qıfılının dəstəsi üstünə əllərimdən mur damırdı. Barmaqlarımdan mur şirəsi. Qapını sevgilimə açdım, amma sevgilim dönüb getmişdi. Onun getdiyindən ürəyim üzüldü. Onu axtardım, amma tapmadım. Onu çağırdım, amma cavab vermədi. Şəhərdə dolanan qorucular məni tapdılar, məni vurdular, məni yaraladılar. Duvar qorucuları şalımı əynimdən aldılar. Ey Orşəlim qızları, sizi and verirəm. Əgər sevgilimi tapasınız, ona nə deyəcəksiniz? Ona deyin ki, mən sevgi naxoşuyam. Qızın dostları, sənin sevgilinin özgə sevgililərdən nəyi artıqdır ki, bizi belə and verirsən? Qız, sevgilim parlaqdır, qırmızıdır. 10 minlər içindən seçilmiş olan odur. Başı xalis qızıl, bir-birinə toxunub telləri qaradır, qara qarğa kimi. Gözləri su arxlarının yanındakı göyənçinlər kimidir. Süd içində yuyunmuş, cəvahir kimi bəzənmiş. Yanaqları ətir gülüstanı, şirin iyli bitkilər yığını. Dodaqları zambaqlardır, murdamladır. Əlləri zümrüdlə bəzənmiş qızıl ağacdır. Budları acdan qayrılmış, yaqutla bəzənmişdir. Bacaqları xalis qızıl payası üstündə mərmər sütunlarıdır. Görünüşü Lobnan kimi, sidr ağacları kimi əzəmətlidir. Ağzı çox şirin, hər şeyi gözəl. Ey Orşəlim qızları, budur mənim sevgilim, mənim dostum. Fəsil 6. Qızın dostları. Ey qızların lap gözəli, sevgilin haraya gedib, sevgilin haraya dönüb ki, biz də onu səninlə birlikdə axtaraq. Qız, sevgilim bağına gedib, ətir gülüstanına gedib, gedib ki, bağında sürüsünü otarsın və zambaq dərsin. Sevgilim mənimdir, mən də sevgilimin. Sürüsünü zambaqlar arasında otarır. Kişi, sevgilim, sən tirsa kimi gözəlsən, Orşəlim kimi sevilməlisən, bayraqlı qoşun kimi heybətlisən. Gözlərini məndən götür, çünki məni pərişan edir. Saçın gil addan enən keçilər sürüsünə bənzəyir. Dişlərin qoyun sürüsü kimidir ki, yuyunmaqdan çıxır. Hamısının ikizi var, aralarında balasızı yoxdur. Yanaqların yaşmaq arxasında nar parçası kimidir. Mələkələr 60, cariyələr 80'dır. Kənizlər də saysız. Amma taysızdır mənim göyərçinim, mənim tək kamilim. Anasının biri bir danə qızıdır. Onu doğan arvadın göz bəbəyi. Kənizlər onu görüb bəxtəvər çağırdılar. Mələkələr və cariyələr də belə. Onlar da
onu təriflədilər. Qızın dostları, kimdir bu ki, səhər kimi açılır, ay kimi gözəldir, gün kimi təmizdir, bayraqlı, qoşun kimi heybətlidir? Qız, cəviz bağına endim ki, dərənin yaşıl zoğlarını görüm. Görüm ki, aya üzüm ağacı çiçəklənib, narlar çiçək açıb. Canım, mən bilmədən məni şərəfli xalqımın arabaları üstünə qoydu. Qızın dostları, qayıt, qayıt, ey Şolanmit qız, qayıt, qayıt ki, sənə baxaq. Kişi, nə üçün məxənayım oyununa baxar kimi istəyirsiniz ki, Şolanmit qıza baxasınız? Ayaqların dəmpayı için fəsil 7. Nə gözəldir, ey Nəcibzadə qız. Girdə budların cəvahir kimidir, usta əllərinin işi. Göbəyin girdə bir piyalaya bənzəyir ki, heç vaxt cürbəcür şərabı əskik olmaz. Belin zambaqlarla bəzənmiş buğda tayasıdır. İçi döşün deyəsən bir cüt maral balası, ekiz ceyran balası. Boyunun ac bürcü kimidir. Gözlərin Bətrəbbim dərvazasının yanında olan Xeşbon hovuzları kimi. Burnun Dəməşq tərəfinə baxan Lobnan bürcünə bənzəyir. Başın sənin üstündə Kərmel dağı kimidir. Başının saçı da deyəsən Ərğəvan qaytan. Padişahı əsir edən tellərindir. Nə gözəl, nə sevimlisən sən ey həlavətli sevgilim. Boyun xurma ağacı kimidir. Döşlərin də onun salxımlarına bənzəyir. Dedim, xurma ağacına çıxaram, salxımlarından tutaram. Qoy döşlərin üzüm salxımları kimi olsun. Nəfəsinin raihəsi alma raihəsi kimi. Ağzında lap yaxşı şərab kimi. Qız, o şərab kimi ki, sevgilimin dodaqları üstünə, dişlərinin üstünə dümdüz axsın. Mən sevgiliminəm və onun şövqü də mənədir. Gəl sevgilim, çölə gedək, gecəni kəndlərdə keçirdək. Səhər vaxtı erkən üzüm bağlarına gedək. Görək ki, aya üzüm ağacı çiçəklənib, narlar çiçək açıb. Orada sevgimi sənə verəcəyəm. Sevgi otları raihə verir. Qapılarımızın üstündə hər cür seçilmiş meyvə var, həm təzə, həm də köhnə. Onları sənin üçün saxlamışam, ey sevgilim. Fəsil 8. Kaş ki sən mənə anamın əmcəyindən əmmiş qardaş kimi olaydın. O vaxt eşikdə səni tapanda öpərdim, heç kəs də məni qınamazdı. Qabağa düşüb səni anamın evinə aparardım. O ki mənə təlim verərdi. Səni ədviyəli şərabdan, narımın suyundan içirdərdim. Onun sol əli başımın altındadır, sağ əli də məni qucaqlayır. Sizi and verirəm ey Orşəlim qızları, özü müştaq olmayana qədər. Sevgini dindirməyin, oyandırmayın. Qızın dostları, bu qız kimdir ki, sevgilisi ilə qol-qola səhradan gəlir? Qız,
alma ağacı altında səni oyatdım. Orada anan sənin doğuş ağrını çəkdi, orada ağrı çəkib səni doğdu. Bir möhür kimi məni ürəyinin başına qoy, bir möhür kimi qolunun üstünə qoy. Çünki sevgi ölüm kimi güclüdür. Qeyrət də ölülər diyarı kimi bərk. Onun alovları od alovları kimidir. Yandırıb tökən alov kimi. Çoxlu sular sevgini söndürə bilməz, çaylar da onu özündə boğa bilməz. Əgər adam sevginin əvəzində evinin bütün malını da versə, cinə də həqir görünər. Qızın qardaşları. Kiçik bir bacımız var. Onun hələ döşləri yoxdur. Bacımızı istəməyə danışan gün onun üçün nə edəcəyik? Əgər bir duvar olsaydı, üstünə gümüşdən bir bürc tikərdik. Əgər bir qapı olsaydı, üstünü sidr xonçaları ilə örtərdik. Qız, mən bir duvaram, döşlərimdə bürclər kimidir. Ona görə də onun gözündə xoşu gələn biri kimi olmuşam. Və Əl-Xamunda Süleymanın bir üzüm bağı var idi. Bağı bağ tutanlara kirayə verdi. Məhsul üçün hər biri 1000 gümüş gətirməli idi. Özüm üçün mənim də bağım var. 1000 gümüş sənin olsun ey Süleyman, 200 gümüş də bağını tutanların. Kişi, sən ey bağlarda oturan, yoldaşlarım sənin səsini eşidirlər, səsini mənə də eşitdir. Qız, qaç sevgilim, ətirli dağlar üstündə ceyran kimi ol, maral balası kimi ol.